Skorçit cəmimizdən ayrıldı ya. Əziz traktorçular, hamımız bu xəbəri eşidəndə vaqəən şoka girdik, çox narahat olduq. Əlbəttə mən o qabaqki videolarda dostlar pejli olsalar, bizim kanalımızın videolarını görmüş olsalar, mən ərz eləmişdim və Benoy'ni yarançılığımı elan eləmişdim ki, Skorçit ehtimalən bizim timdən ayrılar. Neçə dəlil saymaq olar bizim Skorçit əldən verməyimiz. Biri budur ki, şəraiti ki, təqribən bir cəngi şəraitdir məmləkətdə və internetin qət olmağı bu heç eləyə bilmir xanavadəsinin vaqəən ruh rəvanını həttəmən ki, təsir qoyub Skorçitə və beizafə bu ki, yadınızda olsa dəstiyarlar da xəbər gəldi ki, hamısı ayrıldı. Biz bir daha Qolerin mürəbbisi Jodo Korovati də hamı tərk elədi Skorçiti və bunların hamısının təsiri ola bilər. Əlbəttə bir dənə xəbər yayılıb ki, Skorçit Hozey Xəlic dövrəbəndə bir də timlər var, İmaratı və Qətəri timlər. Onlar da pişnahad veriblər. Ehtimalən pişnahadda da yuxarı məbləğdir. Onun da həttəmən təsiri ola bilər və əlbəttə o cür xəbərlər gəlib Skorçit elan edib ki, ayın bu fəslin axirinəcən istəmirəm futbol zəminəsində olan, biraz istəyirəm xanavadə və ailəmin yanında olam. Hala bu sözlərdən çox olar. Biz eşitmişik, hətta fəslində ki, qəhrəman oluq keçən fəsl, Skorçit yenə elə bu söhbət edirdi, bəli, hala uzun danışdı və qane elədi ki, gəlsin, idamə versin. Bu məqtədə əslində intizarımız yoxdur, çünki vaqəən şəraitim çox həssasdır. Asiyada o cür ki, bilirsiniz, biz eləyə bilirik bir nəlqərafə axır oyunumuzda Qətərin demək olar ki, nümayəndəsini keçə utaq öz yerində və bir dənə ayaqçı rütbəylə ki, 3-cü rədədədir Qərbi Asiyada. Biz suud elədik mərhəli demək olar həsviyyə və inşallah gələn mərhələ Şəbab Əhli ilə üzbəüz olacaq ki, əlbəttə qrupuda da biz oynadıq bunlarla, İmaratın timi ilə bir-birə müsahibə elədik. İnşallah bu seri gərək çox ayıq olaq və çünki həsvidir. İştibaha heç yeri yoxdur qrupu kimi. Əl-ələ verək və bu mərhələdən də rədd olaq. Ligdə də işimiz çox çətindir. O arz edim ki, çox həssas bölgədə Skorçit bizi tək qoydu. Hər halda hamımız sevirdik biləsin. Bizə çox böyük duyğular, çox gözəl ləhzələr yaşatdı. İlk şampionluğu ligdə bizə demək olar ki, hədiyyə verdi və biz biləsin ömrü boyu həmişə mədunuq, hər yerə getsə də uğurlar arzulayırıq biləsin və inşallah ki, bizim tim də rivalına idamə verər.